Salam əziz dostlar, YouTube kanalıma xoş gəldiniz. Əziz dostlar, necəsiniz? İnşallah ki, yaxşı olarsınız. Çaşdım yenə. İnşallah ki, həll olarsınız. Bu kamera qabağına çıxanda nəsə mənim ağzım. Əziz dostlar, izləyicimizin biri nə yazmışdı? Yazmışdı ki, qəbristanlığa məndən çıxmışdı ki, o video mənim ideyamda var idi. Məsələn, qəbristanlığa girirlər, səslər gəlir, türlü olaylar gəlir başlarına. Və onlar tək getmir. Tək getmir. Niyə görə ki? Çünki qorxulu ola bilir. Çünki mən də tək olduğuma görə, yəni risk eləyə bilmirəm. Risk eləyə bilmirəm ki, mən oraya girim. Çünki qorxuram. Yəni hər adamda olar da, yəni qorxar qəbristanlıq və fərqli şeylərdən. Yəni adam üşənir. Çünki mən tək olduğuma görə və bəzi kanallara baxdıqda onlar da tək getmir. Kamera arxasında çox adam olur. Yəni 4-5 nəfər olur. Mən də tək olduğuma görə həm də ora dediyim qəbristanlıq, tək edilmiş qəbristanlıq parka, yəni çox yaxındır da, nətər başa salam sizi. Yaxındır, həm də ki oradan mahniyat qoşurlar. Mahnının səsi yadı, yəni gəlir də, tam bütün eləyir, əhatə eləyir hər tərəfini. Ona görə ki, elə bir zaman çəkəcəm ki, videonu orada yəni konsert olmasın. Yaxın olduğuna görə konsert verirlər ki, parkiyat var. Ona görə konsert verirlər ki, uşaqlar zaten əylənsin də belə, amma onun səsi də gəlir. Çünki mənim də video çəkməyimə mane olur bu. Başa düşdünüz məni? O mənim video çəkməyimə mane olur. Əla bir videosu sizin qarşınızda olacağım bu həftə. Bu həftə bomba kimi bir videomuz var. YouTube'da əla bir videodur. Mənə dəstək olmaq istəyirsinizsə, kanalıma abunə olub like eləməyi unutmayın. Əla videolar sizlər üçün gəlsin. Öpürəm sizləri. Sağ olun. Digər videolarda görüşmək. Digər videolarımıza qatılmaq istəmirsinizsə, linki açaraq bizə dəstək olun. Video gəldikdə də sizə riski videonun gəlmə sürəci gəlsin. Sağ olun əziz dostlar. Digər videolarda görüşmək üzrə.